Şah İsmail vəsiyyət eləyir, çox çalışdım, çox əlləşdim, savaş olmasın dedim. Ancaq olmadı. Çaldıran savaşından 10 il ötüb, hələ üzüm gülməyib. Dodaqlarımda gülüş olmayıb. Ömrümün son günlərini yaşayıram. Sizin üçün bu az ömrümdə əlimdən gələni elədim, fəthələr etdim, parça-parça bölünmüş yurdumuzu birləşdirməyə çalışdım. Vətənin azza toprağını bir ovuc qızıldan, türk dilimizin bir sözcüyünü bahalı cəvahirdən üstün bildim. Hər ikisinin vətənimizin və dilimizin yaşamağı üçün nə başardımsa etdim. Yaxşılıqlarımı siz də görün, iştibahlarımı tikrar etməyin. Sizə üç əmanət qoyub gedirəm. Sizə üç əmanət qoyub ərən babalar. Dilimiz, vicdanımız, vətənimiz. Onlar sizə əmanətdir. Yoldaşlarınıza göndərin, bəyənin, paylaşın və bizə səs olun.